Bir müddət öncə Dövlət Təhlükəsizlik Xidməti tərəfindən həbs edilən Baku Steel Company MMC-nin direktoru olmuş Rasim Məmmədovun bacanağı Elşən Rəhimov intihar edib. Bu barədə ilk məlumatı iş adam, sabiq deputat Nazim Baydəmirli yayıb. O bildirib ki, Rəhimov illər öncə elə Baku Steel Company-də bacanağı Məmmədovla işləyib. Daha sonra onların qanunsuz əməlləri ilə razılaşmayaraq etiraz edib və şirkətlə yollarını ayırıb. İddialara görə, bundan sonra Məmmədov təzyiq edərək baldızının Elşən Rəhimovdan boşanmasına səbəb olub. Ardınca isə Elşən Rəhimov xaricə köçüb və orada kargo şirkəti yaradıb. Onun ölkədən didərgin düşməsinə səbəb olan Rasim Məmmədovu DTX həbs edəndən sonra Elşən Rəhimov ailəsi ilə barışacağını ümid edərək Azərbaycana qayıdıb. Daha sonra Elşən Rəhimov keçmiş bacanağının istintaqına cəlb edilsə də, Məmmədovla əlaqəsinin olmadığı müəyyən edilib və sərbəst buraxılıb. Ramazan bayramı günü Elşən Rəhimov növbəti dəfə həyat yoldaşı ilə görüşərək yenidən bir araya gəlmək istədiyini bildirib, lakin barışıq təklifi qəbul edilməyib. Elşən Rəhimov bundan sonra Bakıda yerləşən binalardan birində özünü asaraq intihar edib. Rasim Məmmədovun dostlarından biri bu məlumatı təsdiqləyib. Qeyd edək ki, Rəhimovun boşanması sadəcə sənəd üzərində olub. O, ailəsi ilə mütəmadi əlaqə saxlayıb. Hüquq mühafizə orqanlarındansa bildirilib ki, mayın 13-ü və 14-ündə Elşən Rəhimov adına şəxsin intihar etməsi ilə bağlı rəsmi informasiya mövcud deyil. Xatırladaq ki, Rasim Məmmədov ortağı, Azərbaycan Milli Elmlər Akademiyası Prezidenti Ramiz Mehdiyevin oğlu Teymur Mehdiyev və kürəkəni sabiq deputat İlham Əliyevin şikayəti əsasında saxlanılıb. Onlar ərizələrində bildiriblər ki, Rasim Məmmədov birinin 4 milyon, digərinin isə 3,5 milyon dollar vəsaitini mənimsəyib.